Prezident İlham Əliyev Avstraliya İttifaqının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Miles Robert Armitage-in etimadnaməsini qəbul edib. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Dövlət başçısı həmçinin Burkina Faso'nun ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Vinta Somi'nin etimadnaməsini qəbul edib. Bundan başqa, Prezident İlham Əliyev Pakistanın ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Qasım Mohiuddinin etimadnaməsini də qəbul edib.